Fövqəladə Hallar Nazirliyi ötən gün Baş Mil Muğan kollektorunun Beyləqan rayonu 1-ci Şasevən kəndinin ərazisindən keçən hissəsində baş verən qəza ilə bağlı məlumat yayıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə minik avtomobilinin suya düşməsi nəticəsində batdığı ehtimal olunan 1988-ci il təvəllüdlü Ağayev Sahil Təbrizoğlunun axtarışları davam etdirilir. Axtarışlar Fövqəladə Hallar Nazirliyi kiçik həcimli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən həyata keçirilir. Axtarış xilas etmə əməliyyatı barədə əlavə məlumat veriləcək deyə rəsmi məlumatda bildirilib. Xatırladaq ki, ilkin ehtimallara görə aprelin 17-sində Beyləqan rayon ərazisində körpüdən keçən avtomobilin sürücüsü idarə etməni itirərək maşını kanala aşırıb. Əraziyə xilas edicilər cəlb olunub. Maşın kanaldan çıxarılsa da sürücü maşında olmayıb. Axtarışlara aparılan şəxsin hərbiçi olduğu bildirilir.